Dəyərli izləyicilərim, Allahın salamı olsun sizlərə. Yenə də harda? Kristal Abşeron brend komplekslərdən birində. Mənzilimizin mənzərəsi. Bax, birbaşa Kristalın parkına. Bax, aşağını göstər. Birbaşa Targovaya, o da ki Heydər Əliyev prospekti. Qanuni 2 otaq. Qanuni 2 otaq, full də əşyalı. Evdən A-dan Z-yə bütün əşyalar evimizin içində qalır. Bax, göstər Kərbəlayı, bax. Divanımız, kondisionerimiz, pərdəmiz, televizorumuz, stol stulumuz. Evimizin də təmiri çox gözəl təmirlidir. Bu gün al, sabah köç yaşa. Nə bilim, kirayə ver. Nə istəsən elə. Elə kirayəsi 455 manatdır. Bu da bizim, bax, mətbəx ayrı. Mətbəx hissəmiz, bax, gördüyünüz hər bir şey mətbəx hissəsində də içində qalır. Və burada bizim növbəti yataq otağımız. Yataq otağında da gördüyünüz bütün əşyalar, bax, dolabıdır, canım sizə desin, kravatıdır. Hələ burada ikinci kondisionerimiz də var Kərbəlayı. Göstər, mənzilimizdə 2 dənə kondisionerimiz var. Giriş hissəmizdir. Giriş hissəmizdə solda bir hocamızdır və koridor hissəsindən otaqlara bölgə olunur. Bu da bizim hamam sanuzel hissəmizdir. Mənzilimiz Xırdalanın mərkəzində, Kristal Abşeron 1 yaşayış kompleksində gördüyünüz parka mənzərə, full əşyalı, cəmi cümlətanı 114 min manat. Çox əla bir qiymətdir, dəyərli izləyicilərim. Tələsin, bu fürsəti əldən qaçırmayın. Allah alana da, satana da xeyir versin inşallah.